Selam değerli izleyiciler. Anonsunu yazmıştım. Dediğim kimi her zaman kimi. Bugün zanlıyam dolazan. Mövzu nedir? Beyler Eyüboğlu'dan Göygöl rayon Şəhriyar kənd abadlaşması ve tabii ki her zaman kimi hardan mənbə kaynaklandı. Sokardan Vaqif Əliyevin Hindistanlı Hema macerası mı, münasibət mi, biznes mi, əlaqəsi mi? Deməli belə başlayırıq. Biz uşaqlarla getmişdik yay aylarında Göygöl rayonuna. Belə deyək, həm dostlar çağırmışdı, istirahat için mi deyək, gəzmək için belə bir məqsədə getmişdik. Həmin, demək Göygölün Şəhriyar kəndinə qalxdıq. Şəhriyar kəndinə qalxdıq. Demək Göygölə bitişik kənd var. Zurnabad kəndi. Bu yaxınlarda AzərTV-dən və başqa bir əməkdaş getmişdi seçki vaxtı çəkməyə. Gördünüz yəqin ki, izlədiniz. Göygöl rayonuna birləşik kənd var. Zurnabad kəndi. O kənd sanki 18-ci əsrdən qalıb. İnsanlar üzr istəyirəm atla, eşşəklə gedib bulaqdan, çaydan su gətirirlər evləri üçün istifadə etməyə və həmin yenə də nəqliyyat vasitəsilə, canlı nəqliyyat vasitəsilə gedirlər. Meşədən odun qırıb gətirirlər. Yəni o kənddə qazı, suyu, işığı falan çox çətin yox vəziyyətindədir və yolun asfaltlanması. O həmin kənddə yol yoxdur. Demək olar ki, asfalt yolu yoxdur. Amma buna baxmayaraq Göygöl rayonundan xeyli aralıda, məsafə aralıda olan Şəhriyar kəndində qazlaşdırılıb, asfaltlanıb, çox gözəl bir şərait yaradılıb. Söz ondan getmir, abadlaşsın. Maraqlı gəldi, biz soruşduq ki, bu kənd niyə belə abadlıq, nə yaxşıdır? Orada 5-6 nəfər kəndin insanları dedi ki, bu Bəylər Əyubunun anasının kəndidir. Bilmirəm indi, şəxsidir, yoxsa orada kimsə yaşayır, yoxsa niyə görə? Yəni elə dedilər ki, Bəylər Əyubunun anasının kəndidir. Analarla işimiz yoxdur, əksinə hörmətimiz var, bütün analar müqəddəsdir, bizim ona toxunacağımız yox. Amma bir şey demək istəyirəm ki, əgər analar müqəddəsdir, söz yox, təbii ki. Amma o anaların, müqəddəs anaların içərisində ən müqəddəsi şəhid analarıdır. Bu adı olan kəndində 4 şəhid olmalıdır, elə dedilər. Çaydan atla, eşşəklə, yenə üzr istəyirəm, su gətirir, əziyyət çəkir, aldığı maaş, pensiya falan onlar da çox aşağı səviyyədə idi. Çəkiliş edib, mən yayımdan sonra linkini atacağım, bu, hər tərəfdə paylaşacağım da həmin video görüntünün canlı yayım çəkilişin. İndi belə bir şey demək istəyirəm. Əgər dövlət büdcəsindən ölkə rəhbəri pul ayırır, tutaq ki, Göygöl rayonu abadlaşması üçün pul ayrılırsa, o normal şəkildə abadlıq aparılmalıdır. Yoxsa başçı istəyir bu kəndi abadlaşdırsın, Bəylər Əyubov istəyir, hansısa bir kənd ona yaxındır, qohumları falan var, orada abad. Yəni belə bir abadlaşma olmur. Yox, əgər Bəylər Əyubov onu cibindən veribsə o abadlaşmanı, bu da başqa bir mövzudur. Amma büdcədən çox belə bir qanun qoyulub. Büdcədən pul ayrılır hansısa bir rayon üçün. O yuxarıdan oğurlana oğurlana gəlir, çatır aşağı. Aşağıda da kimsə səlahiyyətli nümayəndə, kurator, başçı, nazir kimsə o götürür həmin pulları. Öz istədiyi kimi bu qonşusu da onun asfalt küçəsini çəkir. Bu nə bilim dostudur. Yəni öz istədikləri, öz arzularından, öz maraqlarına görə xərcləyirlər. Bunu da qoydu bir kənara. Dediyim kimi, əgər Şəhriyar kəndində abadlaşma olursa, olsun. Bir neçə kilometr kənardaydı. Amma Zurnabad kəndində insanlar sanki Mozambikin 18-ci əsrində yaşayırlar. Bu da bir tərəfə. Dediyim indi Göygöl dediyim, yadıma bir şey də xatırladım sizə. Göygöl rayon icra hakimiyyətinin başçısı Arif Seyidov da məni məhkəməyə verib mülki qaydada təzminat istəyir. Əvvəla ilk öncə ona deyim ki, mənim sənə veriləcəyə pulum yoxdur. Pul lazımsa sənə get başqa şeyini satlığa çıxardım. Mən özü kobudluq etmək istəmirəm, yoxsa dirsəyimi göstərərdim ki, sənə nə alacağım bir şey göstərərdim. Özünüzü qoymusunuz hər yola, söz yox. İnsanların şərəfli ləyaqətini alçaldırsınız, insanları təhqir edirsiniz, iş yox, filan yox. İnsanların bütün haqlarını, hüquqlarını tapdırırsınız, yeyirsiniz. Deyəndə də deyirsiniz ki, şərəf və ləyaqət. Yaxşı, mən də sənə deyim ki, Göygöldə danışılan bir hadisəni deyim. Deyirlər ki, bəs o zaman şərəfli olardı ki, Arif Seyidov əmsinin gəlinini öz yanında işə götürdü. Müavin mi, yoxsa şöbə midir götürdü və hansı səbəbdən əmsinin oğlunun ailəsinə dava düşmüşdü. Və amisi oğlunun ağzını susturmaq için mi, xoş olmaq için mi ona bir avtomobil hədiyyə etdi. Göygöl cəmaatı danışır. Bəs şərəfli, yəni bunu başa düşmək lazımdır. Şərəf nədir? Şərəfli insan nədir? Xalqına xidmət edən, xalqını öz ailəsi kimi sevən insan məmur şərəflidir.
Xalqına zülm edən, xalqının haqqını oğurlayan, tapdayan insan şərəfli ola bilməz. İstəyirsiniz göyə çıxın, istəyirsiniz neyiniz edin, istəyirsiniz özünüzə uyğun məhkəmələr tapın, bütün struktur eyni olsun, nə istəyirsiniz o yolu edin. Biz bu yoldan dönən deyilik, sən məhkəmələr verməklə bizim vaxtımızı ayıran deyilsən, əksinə məni öz üzərinə üstünə gətirdin, əksinə sən oğru ilə qışqırdı ki, doğrunu deyə partladı məsələsi kimi. İndi bundan sonra mən diqqətimi daha çox sənə ayıracağım, ay Arif Seyidov. Mən sənə deyim, sən yəni heç nə nail ola bilməyəcəksən, onsuz da bu qədər xalqa zülm edirsiniz, bu yetər. Bu qədər. Mən uzun danışmaq istəmirəm, orada demək anonsda yazmışdım ki, Sokardan Vaqif Əliyevin Hindistanlıq HEMA biznesimi, əlaqəsimi falanımı uzun danışmaq istəmirəm bu haqda da. Mən linkini, yazını həm şərh bölməsində, rəy bölməsində atacağım. Maraqlı olsa oxuyarsınız, baxarsınız bir. Həm də ki, yəni yazının altında bir iki tərəfdə o paylaşacağım ki, siz onu görə biləsiniz. Nəysə, uzun sözüm qısası. Sözümü yenə də sonunda gətirəcəm ki, bunlar ölkəni çapıb talamalıdır, rayonları çapıb talamalıdır. Hansısa bir jurnalist mi, vətəndaş mı etiraz edəndə artıq bu məmurun şərəf və ləyaqəti alçalmış hesab olunur. Və nə yol tutursunuz, tutun. Onsuz da siz bütün yolları əl atmışsınız. Ən təhlükəli, ən belə deyək, abırsızcasına yolları əl atmışsınız xalq üçün. Sizin bu yolunuzda uğur olsun sizə. Amma indi siz olun. Biz də tənqidçi olaq sizin oğurluğunuzu, sizin quldurluğunuzu, sizin zalimliğinizi ifşa edən bir insanlar, mətbuat nümayəndələri olaraq. Biz də öz yolumuzdan, siz pisliyinizdən dönməyin, biz yaxşı yolumuzdan dönən deyirik onsuz da. Məhkəməyə verin, görüşün, növbəyə dursunlar. Mən sənə deyim, amma deyim, Arif Seyidov, məhkəməyə verin, növbəyə durun, danışın, tapışırın, özünüz kimi abırsız məmurlara tapışırın. Mən hamısını onsuz tənqid etmişəm, olduğu kimi ifşa etmişəm. Verin məhkəmələrə, amma növbəyə durun, xahiş edirəm. Növbəyə durun, sıranı pozmayın. Durun növbəyə, vaxtınız çatacaq hamınızın. Şərəf və ləyaqət davası edərsiniz. 3000, 5000, 10000, 20000 nə qədər istəyirsiniz, tələb edərsiniz. Büdcəni yediniz, doymadınız. İndi də şəxsi insanların, yəni deyirəm, sən hava alacaqsan, onsuz da sizin vaxtınıza çox qalmıyor. Nəsə, dəyərli izləyicilər, mənim məqsədim o idi ki, Şəhriyar kənd abadlaşması, Bəylər Əyəbovun niyə maraqlı bir abadlaşma, amma ondan rayona birləşik kənd var, Zurnabad kəndi. O kəndlə Şəhriyar kəndi o qədər fərqlənir ki, o kənddə dediyim kimi ateşlə su daşınır, odun daşınır, yol yox, qaz yox, heç bir şey yoxdur. İnsanlara belə fərq ayrı seçkilik qoymazlar. Niyə Bəylər Əyibovun kəndidir, özü nə yaxınıdır, nə bilmirəm. Yəni, nə məqsədlər Bəylər Əyibovura diqqət etdirir, amma o kəndin insanları, Zunabad kəndin insanları çox əziyyət çəkir. Hələlik bu qədər diqqətinizə görə təşəkkür edirəm. Hər şeyin sonu çox uzaqda deyil. Təşəkkür etdim, sağ olun.